Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günlərim mən çox dadlı, çox ləzzətli quş südü tortunu hazırlayacağam. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Bunun üçün mənə 2 ədəd yumurta, 1 xörək qaşığı bal, 1 stəkan şəkər tozu, 1 çimdik duz, 3 xörək qaşığı süd, yarım çay qaşığı da çəni soda və qaynayan suyun buxarında pişmiş xəmir hazırlayacağım. Belə bu cürlə qarışdırıram ki, yumurtalar içərisində topalaşmasın. Və onu da qeyd edim ki, yumurtanın içərisində bu görkən qara nöqtələr isə balın pətəyidir. Və görürsünüz ki, şəkər tozu əriməyə başlayıb. Üzərində iri köpüklər əmələ gəldikdən sonra yarım çay qaşığı çani sodanı əlavə edirəm. Biraz qarışdırdıqdan sonra ocaqdan götürəcəm. Və soyumağını gözləmədən dərhal üzərinə 3 stəkan ələnmiş un əlavə edib bu cürlə qarışdırıram. Qarışdırdıqdan sonra biraz əlimlə qatacağım. Biraz yapışqan, ələ yapışqan xəmir olduğu üçün çox qatmağa ehtiyac yoxdur. Kənarda donsuda un səpib yaxşıca kündələr kəsəcəm. Və gördüyünüz kimi xəmir ələ yapışandı. Heç narahat olmayın. Yəni yayarkən undan istifadə edib yayacağım. Xəmiri bu cürlə toparlayıram unla. Toparladıqdan sonra uzun sov şəkilə gətirib 7 ədəd kündə kəsəcəm. Xəmirləri bu cürlə unun köməkliyinə kündələr halına gətirirəm. Və bütün xəmirlərimi kündələdikdən sonra kündələri yaymağa başlayacağım. Yağlı kağız sərib, üzərisinə un səpib bu cürlə kündələri kağızın ölçüsü qədəri ilə yayacağım. Bu cürlə un səpirəm ki, yapışmasın. Arada çevirirəm xəmiri. Yağlı kağız üzərisinə yayarkən çox rahat olur. Listə yerləşdirərkən də, yəni ki, bişirərkən çox rahat olacaq. Yəni bu cürlə ilə yerləşdirəcəm padınızın içinə, qoyacağım bişsin. Yəni bir də stolunuz da yapışmır yayarkən. Gördüyünüz kimi bu ölçüdə yaymışam. Bu qədər yetərli qədərdir. Artıq listə yerləşdirirəm. Gördüyünüz kimi çox rahat yəni şəkildə yerləşdi. Və çəngəllə bu cürlə deyişirəm ki, yəni qabarmasın, hava çıxmağa yer olsun xəmirdə. Üstü köpüklənməsin deyə. Və artıq qoyacağım indi bişsin. 180 dərəcəli sobada 6-7 dəqiqə bişirəcəm. Və indi isə bişmiş krem hazırlayıram. Bir qazanın içərisinə stəkan yarım süd əlavə edirəm. Və bir dolu xörək qaşığı, bir yarım xörək qaşığı un əlavə edirəm. Və qoyuram ocağın üzərinə bişməyə. Bişirə-bişirə bu cürlə qarışdırıram ki, topalaşmasın unun içərisində. Və bişib qatılaşdığını gördüyüm halda, istədiyim qatılığı əldə etdiyimdə ocaqdan götürəcəm. Və soymağını gözləyənə qədər 200 qram kərə yağını 1 stəkan şəkər pudrasında yaxşıca qarışdırıram. Və bişmiş kremi də əlavə edib, üzərisinə bir bağlama şəkərli vanil əlavə edib, yaxşıca qarışdırıb krem edəcəm. Artıq kremim hazırdır. Krem hazır olduqdan sonra bişirdiyim yuxaları aralarını kremləyib üst-üstə yığacam. Yuxaların hamısını kremlədikdən sonra ən üstdəki yuxanı yerləşdirib, üzərisinə krem sürtməyəcəm, üzərisi üçün qlazur hazırlayacam. Və qlazuru hazırlamaq üçün 3 xörək qaşığı kakao, yarım stəkan süd, yarım stəkan şəkər tozu, 50 qram kərə yağı və 1 çay qaşığı qarğıdal nişastası əlavə edirəm. Və ocağın üzərinə qoyub, istədiyim qatılığı əldə edənə qədər qarışdıraraq bişirirəm. Biraz soyduqdan sonra yuxanın üzərinə əlavə edib hər tərəfinə yayacağım bıçaq vasitəsilə. Artıq qlazuru hər tərəfinə yaxşıca çəkdim. Hazırdır. Gördüyünüz kimi tortum çox mükəmməl, çox gözəl alındı. Və bir gün gözləyəcəm ki, yumuşalsın. Və bir gün keçdi. Tortumu artıq kəsirəm mən. Çox yumuşaq, çox rahat kəsilir. Gördüyünüz kimi yup yumuşaq pirə kimidir. Əminəm ki, sizlər də bişirəcəksiniz. Çox gözəl, çox dadlıdır. Bişirən hər kəsə nuş olsun deyirəm. İzləyən hər kəsə təşəkkür edirəm. Kanalıma dəstək olmaq üçün abunə olub bəyənməyi unutmayın və videolarıma sonacan izləyin. Yaxınlarınızla videolarımı paylaşmağı unutmayın. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.